Hazırda dünyada gedən yeni geosiyasi proseslərin təsiri Cənubi Qafqazda da hiss olunmaqdadır. Xüsusilə Brüsseldə keçirilən görüşdən sonra Ermənistanla Azərbaycan arasında sülh yolunda ilk təməlin qoyulması regionda maraqları olan qüvvələrin aktivləşməsinə səbəb olub. Belə ki, xüsusilə Ermənistanda elitalar arası ciddi münaqişə baş qaldırıb. Azərbaycanla Ermənistan liderlərinin Brüssel görüşündən sonra əldə edilən nəticələrdən narahat olan erməni müxalifəti ölkədə mitinqləri alovlandırmağa başlayıb. Bu proseslərin fonunda baş nazir Nikol Paşinyan 10 noyabr bəyanatının müddəaları da daxil olmaqla bir çox məsələləri müzakirə etmək üçün Rusiyaya yollanıb. Lakin burada əsas diqqət çəkən məqam görüşdən öncə Avropa Şurasının prezidenti Charles Michelin Paşinyanla telefon danışığıdır. Tərəflərin Brüssel görüşünün nəticələrinin icrasını və Azərbaycanla son vəziyyəti müzakirə etdiyi bildirilib. Charles Michel'də Rusiya siyasi elitası kimi Paşinyanın qeyri-səmimi siyasət həyata keçirdiyinin fərqindədirlər. Çünki dəfələrlə Moskvaya səfər eləyərkən qərblə olan danışıqlarını pozan və onun əleyhinə addımlar atan və eyni zamanda qərbə səfərlər edərkən isə Rusiyanın əleyhinə müəyyən addımlar atan Paşinyanın necə bir siyasətçi olduğu həm rəsmi Moskvaya, həm də rəsmi Brüsselə bəlli olan məsələlərdir. Bu baxımdan Charles Michel Paşinyan danışıqları bir mənalı şəkildə Paşinyanın Moskva səfərinin məqsədləri, məramları və eyni zamanda bu səfərin yekunları ilə bağlı müəyyən təhlillərin və fikir mübadiləsinin aparmağına xidmət edib deyə düşünürəm. Avropanın təşəbbüsü ilə Azərbaycanla Ermənistan liderləri arasında iki məhsuldar görüş keçirilib. Lakin hər iki görüşdən öncə Rusiya tərəflərlə əlaqə saxlayaraq sanki hər şey nəzarətlərindəymiş görüntüsü yaratmağa çalışıb. İndi isə vəziyyət bir qədər əksinə cərəyan edir. Rusiyada səfərdə olan Paşinyan Putinlə görüşdən öncə Charles Michel ilə telefon əlaqəsi saxlayır. Cənubi Qafqazda belə bir gərgin məqamda bu telefon danışığı hansı zərurətdən doğub? Paşinyanın Moskva səfərində Michelin telefonu da Avropa İttifaqının bu məsələdəki rolunu qorumaq xarakteri daşıyır və uzun zamandır müzakirə edilməyən bu 2.6 milyard avroluq yardım paketini də bilərəkdən açıqladı. Çünki Ermənistan çox iqtisadi olaraq, sosial olaraq çox çətin günlərdən keçir bu aralar və bu yardım paketini açıqlayaraq bir növdə ictimaiyyətə də mesaj verdi ki, siz bizdən tərəf mövqe sərgiləmiş olun. Paşinyanın Avropa ilə apardığı prosesə ictimaiyyətinə dəstəyini təmin eləmək üçün bir mesaj verdi ki, əgər Ermənistan cəmiyyəti Paşinyanın bu siyasətini dəstəkləmiş olarsa, biz də iqtisadi olaraq Ermənistana yardım etmiş olacağıq. Avropa İttifaqı ilə Rusiya arasında belə bir rəqabət yaranıb bu prosesdə və bu da bunun bir parçası olduğunu düşünürəm. Cənubi Qafqazda yaşanan proseslər hansı məcraya getsə də, Azərbaycanın iradəsindən kənar olmayacaq. İndi Ermənistanın post-münaqişə dövrünün reallıqları ilə yaşamaqdan başqa çarəsi yoxdur. Elə İrəvanda rəsmi səviyyədə səslənən sülh sazişinin imzalanması Ermənistan hökumətinin prioritetidir fikri bunu deməyə əsas verir.